Qızı Təhmasib atasının istəyi ilə Tiflisdə ticarət məktəbindən qəbul olunsa da, Əsgər bəy kimi ticarəti yox, incəsənəti seçir. Çünki onun qismətində məşhur tacir Əsgər bəyin həyatından bəhs edən Aşığım Alınan filmini çəkmək vardı. Rejissor Nikolay Leşinq ilə birlikdə ekrana gətirdiyi bu film Dahi Üzeyir Hacıbəyli sənətini zirvəyə qaldırmaqla yanaşı, İkinci Dünya müharibəsindən yorulmuş insanların da qəlbini sevinclə doldurdu. Rıza Təhmasibin ömür yolu amansız birinci ve ikinci dünya müharibələrindən üstəlik dözülməz repressiya dövründən keçib. Amma o, sənəti ilə Nikolay Gogolun ölü canlarını, Mirzə Cəlilin ölülərini teatrda dirildi. İlk uğurlu rejissor işim üçün ölülər piyesine minnətdaram deyən Rıza Təhmasib istər doğma yurdu Naxçıvanda, istərsə də Bakıda səhnəyə gətirdiyi əsərləri ilə teatr sənətimizin inkişafına təkan verib. Rejissor kinoya da bağlı idi. O, 1927-ci ildə Balıqçılar filminə quruluş verib. Səbuhi, mahnı belə yaranır, Bakının Işıqları filmlərini çəkən rejissorlardan biri olub. Rıza Təhmasib, qardaşı Məhəmməd Hüseyn Təhmasib ilə birgə çəkdiyi Onu Bağışlamaq Olarmı filmi milli kinomuzun ışığını sönməyə qoymayıb. Rejissor özü də filmlərə həvəslə çəkilib. O, Almaz, Bakıda Küləklər Əsir, Fətəli Xan və digər ekran əsərlərində obrazlar canlandırıb. Amma onun Qanun Naminə filmində yaratdığı qaloşlu adam obrazı, məkirli qəhrəman necə olmalı və necə oynanılmalı suallarına sanki bir cavabdır. Küləkdir. Uşaqlıqdan bizi belə öyrədiblər ki, yel əsəndə lampanı belə gətir. Qorxdun oğul? Deyəsən, ha. Bu saat çay gətirin, qızışarsan. İlə Milli Teatr və kinomuza dərin iz buraxan Rıza Təhmasibin ruhuna ehtiramla Ülviyyə Heydərova Mədəniyyət Xəbərləri.